Mən Məmmədov Osman 12 fevral 1996-cı ildə anadan olmuşam Sankt-Peterburq şəhərində. Mən özüm dərk eləyəndə ata-ana ayrı idi da, yəni boşanmışdılar. Yəni. İkinci sinifdən ta əskərliyimə qədər anamı mən görməmişəm. Belə analı hissləri yəni yoxdur da. Məsələn, biz həmişə tətilə gəlirdik. Məktəb qutaranda gəl Gürcüstana, ya Azərbaycana belə gəlirdik tətilə. Bir dəfə də elə həminsinin gəldi tətilə. 3 aylıq gəlməli idi. Qayıdanda isə dedilər ki, Füsoda qayıtmırsınız. Mən də qayıtmaq istəyirdim. Yəni, deyirdim ki, qayıtmaq istəyirəm. Azərbaycanda olduğum müddətdə anam gəlib, məktəbə gəlib, bəli. Yəni, mən özüm görüşmək istəməmişəm. Yəni, düşmən kimi görürdüm deyəmə. Biz elə bilirdik ki, yəni, bütün olanlardan anamız günahkardır da, yəni. Məktəbə belə gəlib. Sizə kim demişdi? Qohumlar demişdi, kim deyəcək, qohumlar deyəcək də. Yəni, anamın yanına qayıtmaq, mən 9-cu sinifə gedəndə, yəni 16 yaşımda haradasa, atamla danışdım, icazəni aldım, gəldim. Amma yenə də elə hisslərim yoxdur da, necə deyim, ana deyə bilmirəm. Çalışıram, ana deyim, amma deyə bilmirəm, elə adını çəkirəm. Qumarda Peterdə başladım, elə məktəbi qutarandan sonra 18-19 yaşımda. Anam, atam sonradan bildilər, yəni. Anam da elə biraz da yalandan bilir ki, hə, var da, yəni oynamışam. Sonuncu dəfə də bura Rusiyada olan məlum vəziyyətdən gəldim. Noyabr ayında 22-ci ildə Azərbaycana. Azərbaycana gələndən sonra da Sumqayıtda yəni qumar fəaliyyətlərini yəni etdirirdim. Pis vərdişkəndə indi iqramaniyada. Mənim vəziyyətim, pis vəziyyətim yox idi. Yəni mən özüm hər şey normal idi. Sadəcə mənim öz planlarım var idi. 6 oktyabr Türkiyə bilet almışdım. Oradan da ki 9 oktyabr Meksika bilet almışdım. Əmim dedi ki, sən belə gedə bilməzsən, sən xəstəsən, belə mi? Atamdan da belə eşitdim, sən xəstəsən. Yəni, ona görə ged belə bir mərkəzə, 3 günlük gedəsən, psixoloji dəstək alasın. Mən heç bilmirdim, rehabilitasiya mərkəzidir. Prosta deyilmişdi, psixoloji dəstək. Mən girəndən sonra dedilər, rehabilitasiya mərkəzidir, elədir, elədir. Yəni, mən əmmə güvənirdim, getdim. Və peşman oldum güvəndiyimə görə. Sən deyirik, qramansan, sən toksikamansan. Yəni, məndən heç bir şey yəni, danışıb öyrənməyib, mən nəyəm, nə deyiləm. Yəni, mənə uca bu diaqnozları qoydu da yəni, yerindəcə. Dedilər ki, bizim qanunlarla telefon yoxdur. Yəni. Sonradan öyrəndim ki, yəni, olsa 14 gündən sonra mı olacaq? O da ki, mən 14 günü fikirləşmədim. Çünki 14 gündən sonra mənim uca işim getdi də. Yəni, yəni biletlərim yanır, planlarım yəni, gedir. Belə eşitdim ki, deyirdilər ki, belə o uşağın əlindən quruşqa almış kimi, yəni belə şey mən yaşamadım. Mən birinci gündən deyirdim ki, yəni siz düz eləməmsiniz və siz qayda pozursunuz, qanun pozursunuz. Onlar üzümə gülürdülər, deyirdilər ki, yəni biz nə qanun pozuruq, nə bir şey. Yəni sən kimsən, biz sənin əminlə danışmışıq, yəni hər şey yəni aramızda danışmışıq, məhkəməni də qurduq. Yəni sən də o məhkəməni uduzdun da, yəni loru dilində beləfsi o da. Yəni mən burdayam, mən xəstəyəm, məni sağalacaq. Yəni elə bil ki, mənə müdür çağırdı, o 9-cu gün girdim içəri. Hə, başladı ki, bax biz baxdıq, gördük ki, yəni səndə belə görürük ki, yəni səndə belə bir problem görmürük. Sonra gülə-gülə görsətdi mənə ki, bax gör, sən verilişdə, yəni uraxırda da, yəni verilişə çıxardıblar səni. Belə dedi, mamaşqandır gəlib Azərbaycana. Bunlar istəyirdilər ki, yəni mən deməyim ki, mən bu mərkəzdə olmuşam. Və mən də yalandan onlara gedirdim ki, hə də, sizin burada nə günahınız var? Onlar dedilər ki, yəni gəl bunu atavın üstünə yıxaq, deyək ki, hə, amma demə biz eləmişik bunu, deyəm ki, yəni bunu atan eləyib də, yəni adımızı çəkmək. Gəldim, mənə apardılar, evə qoydular, əmimcilin evinə qoydular. Mən yəni dərsimi aldım, atamla əmimə güvənməyəcəm bundan sonra və heç vaxt bağışlamayacağım da yəni. Bəlkə anam gəlməsəydi, yəni siz yəni kömək eləməsəydiniz, yəni mən orada yəni qalmalıydım. Mənə deyirdilər ki, 6 ay burdasan və sən fikrini dəyişdirəsən. Yəni o yanı bu yanı yoxdur da yəni. Son olaraq da ki, çox sağ olun. Yəni sizin verilişinizə çox sağ ol deyə bilərəm. Yəni
çox köməyimiz dəydi.